Şuşa meşələrində axtarış zamanı şok hadisə baş verib. Sülh məramlıların iştirakı ilə erməni tərəfinin meyidlərinin toplanması zamanı bir nəfər erməni polis əməkdaşı sağ vəziyyətdə tapılıb. Bu barədə xəbəri Sputnik Armeniya saytı yayıb. Saytın məlumatına görə, həmin polis əməkdaşı 6 gün meşədə yaralı vəziyyətdə gizlənib. O, hərbiçilər tərəfindən sağ aşkarlanıb. Bildirilib ki, digər tapılan şəxslərin hamısı ölü olub. Qeyd edək ki, Şuşa döyüşlərində erməni tərəfi 800-dən çox itki verib.